Əziz dostlar, xarabı bir kanalda sizin hər birini salamlayırıq. Bu günlərim Ağcabədi rayon Muğamlı kəndindəyik. Bugün mənim yanımda bizim dəyərli qardaşlarımız, əmlərimiz var. Mən istəyirəm əvvəlcə onları təqdim edeyim. Ondan sonra bu kəndə niyə gəlmişik, o barədə danışacağım. Bizim çox dəyərli ağsaqqalımız buradadır. Cahid Mehdiyev birinci Qarabağ müharibəsinin iştirakçısı olub. Eləcə də Böyük Vətən müharibəsində xidmətləri olub. Və sağ tərəfində isə bizim dəyərli qardaşımız Kərbəlayı Orxandır. Allah hər birin canı sağ eləsin. Bu günlərin biz şəhid qardaşımızın ailəsində olacağıq. Ümumiyyətlə, şəhidimiz döyüşə getməmişdən əvvəl necə bir həyat sürüb, necə bir insan olub və döyüşə getdikdən sonra döyüşdə nələr olub, necə şəhid olub, bu barədə onun ailəsi danışacaq və bizim 1-ci Qarabağ müharibəsinin qazisi də, Cahid müəllim də, eləcə də Kərbəlayı qardaşımız. Hələlik videonu dayandırıram. Bir neçə dəqiqədən sonra bizi izləməyi unutmayın. Şəhidimizin evində olacaq. Salamu aleykum. YouTube'un Xarabülbül kanalından hər birinizi salamlayıram. Allah mübarək Teala hər birinizdən razı olsun. Uzun sürən bir müddət aradan sonra yenidən Xarabülbül heyəti öz işini davam elətdirir. Biz bu günləri Ağcabədi rayonunun Muğamlı kəndində Şəhid Naim Süleymanoğlunun ailəsini ziyarətləməyə gəlmişik. İndi hal-hazırda mənim danışığımdan sonra şəhidimizin əzizləri, valideynləri, Naimin yaşayış tərzi haqqında, həyatı haqqında, necə övlad olduğu haqqında onlar öz fikirlərini bildirəcək. Allahdan bütün şəhidlərimizə rəhmət, qazilərimizə işə şəfa diləyirəm. Allah hər birinizdən razı olsun. Şəhid Ağayev Naim Süleymanoğlu'nun anası Ağayev Əlal İmiş kızı 1967-ci il təvəllüdü. Naim haqqında o qədər sözlər demək olar ki, o qədər sözlər demək olar, bəlkə də bir kitab yazmaq olar. Naim həqiqətən çox vətənpərvər bir oğlu idi. O qədər istiqanlı, o qədər qohumcanlı, elə bir balı idi ki, Maha çox həddindən artıq bağlı bir balı idi. Bakıda, əvvəlcə Bakıda işləyirdi. Hər gün demək olar ki, zəng eləyirdi. Səhər də zəng eləyirdi, axşam da zəng eləyirdi. Sonra elə oldu ki, bu pandemiyaya görə oradan çıxdı, gəldi. Gəldi, yaxşı ki, elə gəldi. Haradasa bir 5 ay, 6 ay burada bizlə bir yerdə oldu. O biri böyük qardaşı nişanlıydı, 2 il idi ki nişanlıydı. Onun zəki toyuna hazırlaşırdı. Dedi ki, ata, mama, elə biraz buralara əl gəzdirək, yüngül var, rəhliyək eləyək, toyda qəşək görsənsin. Evdə işlədi, usta ilə bərabər bütün günü evdə işlədi. Məndə də biraz elə bir bronxlarımda problem var. O evin bütün tozun, torpağın hamısını özü təmizləyirdi. Deyirdim, amma sən əlini vurma. Sənə ziyan olar. Sənə ziyan olar. Sən elə bil istəmirdi mənə ziyan çəkib. Sən eləsən o saat deyirdi, bronxların tutulacaq, deyilmi? Məni çıxardırdı çölə, deyirdi, get dur çöldə, özüm təmizləyəcəm hamısını. Yəni, demək istəyirəm ki, bu evin hər yerində onun əllərinin izləri var. Xatirəsi var. Hər yerdə, hər yerdə xatirələri var, hər yerdə. İstəyirdim anam, onun uşaqlığından, laf bazı olduğu vaxtlardan, yadında qalan xatirələrindən, dərsə necə gedib, yaxşı oxuyub mu, oxumuyub mu? Yaxşı oxuyub, çox yaxşı oxuyub, əlaçı olub, nümunəvi uşaq olub. Bir ara ölkəmizi tanıyaq layihəsi olmuşdu. Bax, onda nümunəvi bir şagird kimi Naimi də yollamışdılar. Şəki, Qəbələ. Turlarla. Hə, bax. Orada elə bir qramotası da var idi, gətirmişdi. Anam, nə deyirdi, nə olmaq istəyirdi, kim olmaq istəyirdi Naim? Naim elə o bir qardaşı da əvvəlcə hərbiçi idi. Elə istəyirdi ki, elə hərbiçi olsun. Hərbiçi olsun. Deyirdi ki, yox, mən elə bil ki, istəyirəm ki, hərbiyə gedəm. Yaxşı elə bir işlər olsun, nətər deyim, bir özümün... Özümün belə işimi qura bilim. Bə. Axırıncı dəfə bu gəldi.
Beyləqana getdi için gedim orada işimi düzeldim. Mən hərbiyə düzəlmək istəyirəm. Nə atası, nə mən. Elə bil narazı idi. Deyirdi ki, bala müharibə olar. Sən Allah zəif uşaqsan, biraz da zəif idi. Dedi, yox, işinə olmaz. Demək biz narazı idik, amma iki qardaş ikisi getdi otdu maşına. Getdilər ora, dokumenti verdilər. Qaydanda gəldi, dedi ki, mama, xəyalınki düzəlmədi, mənimki düzəldi. Dedim, nətər düzəldi, naim. Dedim, mama, amma elə bir gözümün biri də zəif görürüm, şey mənim, heç xəbərim yoxudur. Dedim, bəs naim, sən niyə götdülər işə? Dedi, nə bilim, bax, bu fason dedi, nə bilim. Sonra kursa gedirdi, gəlirdi, demək olar ki, hər gün gəlirdi. Axşam saat 10-da gəlirdi, tezdəndən saat 5-də gedirdi. Dedi ki, mama, uşaqlarla gəlirəm topa, elə bil Ağcabədi uşaqlarıdır, minaxorudur. Topalaşırıq, bir maşın var. Hər gün bizi gətirir, qaydında da aparır. Amma mama dedi, o qədər çətindir, o qədər çətindir. Mən dedim, nə çətindir, naim, nə tər çətindir, de görüm, çətinlik orada nədir. Dedim, mama, elə bil həqiqətən müharibə edirik. Bax, o cür təlim keçirlər bizə. Həqiqətən elə bil müharibədək, o cür təlim keçirik. Dedim, naim, hüri çətindirsə, anayımdan, nə bilim, dedim, çıx gəl elimizə, bala. Çıx gəl, işləmə. Hə, işləmə, çıx gəl. Neyinirsən, sən ola zəyib uşaqsan. Dedi, yox, ay mama, heylə şey olar. Əvvəldən indiyənə kimi getmişəm, axıra kimi də gedəcəm. Axıra kimi də dedi, gedəcəm. Ölmək var, dönmək yox. Dönmək. Bax, belə dedi. Bir də mən onun bir hərəkətin, nətə hərəkətin yox, özümə onu bağışlaya bilmirəm. Həmən elə bil orada bir döyüş yoldaşı vardı. Dedim, ama 7-8 ay evlərinə getmir. Onu gətirin mən evimizə. Dedim, bu niyə gətirmirsən, gözümün üstündə yeri var, bala gətir. O nə deməkdir? Gəldilər burada elə bil, hamamlandılar, yemək pişirdim, yedilər, içdilər. Tezdən, axşamdan gəldi, onda da yay idi, burada yatırdım. Gəldi mənim üzümdən, gözümdən öpdü. Dedim, ama bax, indidən səndən görüşürəm. Bax, səhər tezdən durma, əziyyət çəkmə, narahat olma. Bax, mənim əziyyət çəkməyimi, narahat olmamı istəmirdi. O qədər mənə bağlı bir balı idi, o qədər. Hə, dedi ki, bax, durarsan, ha, birdən durma. Özümüz səhər durub çayımızı içib gedəcəyik. Bax, bircə onu özümə bağışlamıram ki, mən niyə durmadım? Hə, durdum ki, ura gediflər. Durdum ki, ura gediflər. Bir də döyüşdə zəng elədi ayın 12-sində. Dedim, ama bacımın ad günüdür, mən əvəzdən təbrik elə onu. Olar ki, mən yuxarı çıxaram, ona zəng eləyə bilmərəm, set olmaz, mən əvəzdən onu təbrik elə. Dedim, hə, yaxşı. Sonra da dedi ki, ayın 30-unda da xəyalın sənin ad günündür, mütləq gələcəm. İcazə almaq da olsa, bir saatlıq da olsa mütləq gələcəm. Elə bil, ayın 12-si danışdıq, 13-ündə buna Naimə zəh çatmadı. Onun Naimin yanında bir döyüş yoldaşı vardı. Hər dəfə elə bir zariyyətqəsi olmayanda onun nömrəsindən, bizə telefonla bizə zəng eləyirdi. Onun üçün buna Naimə zəh çatmadı. Xəyala dedim ki, xəyal, oğlana bir zəng elə görək. Ona zəng elədik, ona da zəh çatmadı. 13-ü zəng elədik, zəh çatmadı. 14-ü zəng elədik, zəh çatmadı. 15-ində bu telefonu açdı oğla. Xəyal dedi ki, qoy gedim çöldə danışım. Getdi çöldə danışdı, bir də gördüm, ağlaya-ağlaya gəlir. Dedim, xəyal, nə olur, Naimə nəsə olur? Dedi ki, baba, oğlum deyir ki, mən Ağay Süleyman Mülüköğlu, Azərbaycanın Muğamı kəndində yaşayıram. Şəhid Naim Ağayevin atasıyam. Naim haqqında nə deyə bilərəm, nə qədər danışsam da az olar, mali gəlir ki. Çox sadə, mehriban,
ne bileyim, kohum canını, yazın öyle bir ürəyinə dammışdı, nəsə yerində dura bilmirdi. O Bakıda işləyirdi, özünün mağazası vardı, orada dostu ilə işləyirdilər. Nəyə görəsə bu, ne bileyim, bu məsələlər eşitdi, durmadı, qalatdı gəldi, dedi, ata, mən getmək istəyirəm, döyüşüb. Dedim, valla sən ürəyin nətər istəyir, onun sözünü çöndürmək olmurdu, o bu qədər nətər deyilmək, ona vətənpərvər bir insan olur. Vətənpərvər bir insan olur ki, onun sözünü çöndürə kimi hissinəlidir, çox nervindir. Getdi sənədlərindən düzəltdi özü, bütün o sənəd işlərini həll elədi, getdi insanlı hərbi hissiyə, orada oranın içisi oldu. Bir 3-4 ay orada işlədi, sonra bir oldu ki, müharibə başladı, getdi döyüşlərə. Onunla qabaq, bir zaman demək istəyirəm ki, bu işlədiyi müddətdə Bakıda, hər gün elə bir ki, işdən sonra 1 saat, 2 saat danışırdı. Özə danışanda da hər kəlməsi, ata, sən özün nətərsən. Hər kəlməsində deyir ki, evdə yaxşıdır mı vəziyyət? Nə bilim... Döyüşdə axırı səfə olanda sizlə nə vaxt danışdı? Aynı səhəsi olan? Danışanda ayın 12-sində bacısının ad günüydü. Ad günü təbrik elədi. Deyir ki, nətər olmasın, icazə alıb görüm, gələ bilərəm. Onda 30-unda da, 30 oktyabrda da. Onun qardaşı, böyük qardaşı ilə anasının ad günüydü. Deyib, bunda gələ bilməsəm də, bilirəm ki, ayın 30-unda hökmən gələcəm. İcazə alsalar, versələr də, verməsələr də gələcəm. Belə oldu ki, bizə 13 gündən sonra zək gəlmədi. Bir müddət çeyrədi, yoldaşın telefonuna bir dəvə zəng elədi ki, bizi qabaq, qabağa aparırlar, lap qabaq bölgədə. Bu Cəbrəlidən gələndən sonra, Füzuli istiqamətində gedən döyüşlərdə orada deyir, keçilməz sədlər vardı. Bəli, bəli. Barier dedi. Füzuli istiqamətində? Füzuli istiqamətində. Aha. Barier dedi, nə dedi, başa düşmədim. Axırıncı kəlməsində oldu ki, bizi qapağa aparırlar, bəs ola bilər ki, narahat olmayan, danışa bilməsəm, burada vəziyyət bir şeydir də, hər dəfə bataryalara sorulur. Telefon əlaqəsini çıxmaq olmur. Çıxmaq olmur, həm də komandara rizada vermir, danışanda deyir, o rasiyayla tuturlar. Ona görə də biraz çətinlik çəkirik də, rizada vermirlər. Biz də çalışırıq ki, torpaqlarımızı azad eləyək. Ona görə də bizdən narahat olmayın. Əsas məsələ özünüzü gözləyin, hər şey yaxşı olur. Mən bir şey bilmək istəyirəm, döyüşə getməmişdən əvvəl o burada olanda, onun hansı bir sözü səndən, hansı bir xatirəsi sən ən çox yadında qalıb? O özü ilə bir dənə oğlan gətmişdi. Bilmirəm, Bilası vardanı da yoxsa Cəlilabaddan da? Axstafadan. Ərdən? Axstafadan. Gətirdi, dedi, bu gedə bilmir evlərinə hər vaxtda. Əgər icazə versənsə, bir dənə döyüş yoldaşım var, onunla gələcəm. Gəlib burada yunub eləyib, gedər sərt. Tezimizə durub gedəcəyik. Nəsi gəldir, yuğundurlar ilə də təmizlə giyim, əsad qəşək pişirdik, hazırladıq, yemək yedilər, verərlər. Qəşək rahatca yatdılar. Tezlərindən durdum, bunları apardım. O en salih hərbisiyə. Orada düşürdüm, biraz da söhbəs edərlədim, mənlə hatta narahat olma, hər şey yaxşı olacaq. Onun hər kəlməsində buydu ki, özünüzdə müqayət olun, mənlə narahat olmayın. Mən elə bir təlim keçmişəm ki, döyüşə tam hazır. Düşmənə qan uduracaq. Narahat olma, heç bir şey edəm. Bütün bizim hərbi hissənin komandarından tutmuş, nə bilim, ofisiyerlərindən tutmuş, obisələrlə uşaqlar da cəngavar kimi uşaqlardır. Belə də görüşdük, elədi, xudafisləşdik, gəldik. Axırıncı kəlmə yenə dedi ki, özünüz mənlə narahat olmayın, özünüzlə müqayət olun. Hansı gün və hansı istiqamətdə şəhid oldu? Demirəm, 30-u günü, elə bir 30-u günü oldu. 30-u günündə də bunların ad günündə, necə demişdi ki,
hüşman ad günümüze gelip sattırıcım. Dün ayın 30'una kimi inanmadık. Her bir söz dedi. Biri dedi ki yakın çıkabakta dövüşlerdi. Biri dedi siz çatmır, ona göre cevap vermir. Biri dedi o kadar böyle sef malumatlar verirler. İnanmayın, her şeye inanmayın. Böyle böyle o kadar düz ayın 30 gününe, 30'una kimi gözledik. 30 günü, benim ad günüm günü, hayalın ad günüm günü. Balam bayrağa büşülmüş tabutta geldi. Yani dedi ki, söz vermişim baba. Yani sen gelebilmesen de şehitli, şehitli zirvesine uzanarak geldim. Ad günümü tebrik edemem bak böyle. Sizin ad gününüz günü. Adətən qız uşaqları ataya bağlı olur və oğlan uşaqları ən çox anaya yaxın olur. O başqasına demədiyi sirlərini ana ilə bölüşür. Mən bir şey bilmək istəyirəm ki, Naim qardaşımızın sevdiyi bir xanım, bir insan olubmu, sizə deyibmi? Bəyək dediyim kimi, Naim həqiqətən mənə çox bağlı bir bal olub. Bu elə bir mənim həm sirdaşımıdır, həm atam, anam, bacım, qardaşım, həm dostum, həm sirdaşım. Bütün sirlərin məndən elə bir paylaşırdı. Onun Bakıda bir qız istəyirmiş. O müharibəyə gedəndə, ora işə düzələndə, dedim ama, deyib o üzüyü verdim, hakim ama, bunu ala, saxla. Tək barmağını saxla. İndi baxıram ki, onun içine ad yazılıbmış. Ön istediği kızı alıbmış. Bunu verdim hakim ama orada trip eləyərəm, bax bunu saxlayarsam. Bir de o kadar evlenmek istiyordu, o kadar. Elə bil bu əskərlikdə hər bir xidmətdə olanda o büyük kardeşi nişanlıydı. Zəng eləyəndə mənə deyirdi ki, mama, mən xəyalı gözləməyəcəm büyük kardeşini. Onu gözləməyəcəm. Mən gələn kimi evlənəcəm. Bizdə elə bir uşaq biraz gec olub deyə. Ürə yaşlanmışıq. Deyirdi, atam da yaşlanıb, sən də yaşlanmışsan, hələ nəvə görməmisiniz. Mən xəyalı gözləyəcəm, gələn kimi evlənəcəm. Bir də o dayısının uşağı olanda dayı oldu. Elə orada xəbər verdim, dedi ki, sevindiyindən hamıya qısqıra-qısqıra deyir ki, dayı olmuşam, dayı olmuşam, hə. Dayı oldu ama üzün görmədim. Deyirdi, gələcəm ama bazarlıq eləyəcəm. Hələ belə dedi, ağzından çıxan kəlməni deyirəm, dedi, 100 manat da pul verirəm ona. Gələ bilmədi balam. Arzular ürəyində qaldı balam, o qədər arzular vardı, o qədər, o qədər. Bax, deyirdim ama onu eləyəcəm, bunu eləyəcəm, bunu eləyəcəm, bunu eləyəcəm. Nətər deyimi, hamısı ürəyində qaldı, həvəsi gözündə qaldı balam, ürəyinlə yaralandı balam. O qədər ürək istiqanlı, ürək yuxa bir uşağıdır ki, ürəyinlə də yaralandı. O tərəfə keçirdi boğazımdan öpürdü, bu tərəfə keçirdi boğazımdan öpürdü. Bax, elə bilginə ki, yer gələndə körpə uşağı olurdu. Yeri gələndə elə bil axsaqqal olurdu. Böyük kütələşmiş bir insan. Elə şeylər vardı ki, bax Allah haqqı mənə məsləhət verir. İndi də elə deyirəm birdən ki, ay Naim, gəl, sağ ehtiyacım var, gəl mənə məsləhət ver, gəl mənə bir yol göstər. Bircə dəfə yuxuma gir, nə olar bala? Rəhmət eləsin, Allah sizə səbir versin. Allah qardaşımızın timsalında bütün şəhidlərimizə rəhmət eləsin. Qazilərimizə də Allah şəfa versin. Sağ olun, Allah köməyiniz olsun. Siz də çox sağ olun ki, gəlib belə şəhid atalarla onların belə, nə bilim, tək vurmuşsunuz. Borcumuzdur, borcumuzdur. Səkiz işqlandırırsınız, nə bilim, valla Allah köməyiniz olsun. Çox minnətdarım, sağ olun. Var olun. Allah köməyiniz olsun.